Ben Azerbaycanlıya milli birlik yarışmasının galibi, hem de ilin galibi olmak, düşünürüm burada eyleşen her bir iştirakçımızın arzusudur. Bu il ise Dövlət İmtihan Mərkəzinin keçirdiği qəbul imtihanında 662 bal toplayarak Azərbaycan Dövlət İqtisad Universitetinin Beynəlxalq İqtisadiyyat Məktəbi Fakültəsinin Maliyyə ixtisasına qəbul olmuşam. 2016-cı ildə Azərbaycan Dövlət Pedagoji Universitetinin İqtisadiyyat Təhsil Fakültəsinə qəbul oldum, hal-hazırda ikinci kursum. 2017-ci ildə Dövlət İmtihan Mərkəzinin keçirdiyi hər iki qəbul imtihanında 626 balla Azərbaycan Dövlət İqtisad Universitetinin Maliyyə və Mühasibat Fakültəsinin Mühasibat Sözü Vadi İqtisasına daxil olmuşam. 2016-cı ildə isə qəbul imtihanını verib 441 balla Azərbaycan Dövlət Pedagoji Universitetinin İqtisadiyyat Təhsil Fakültəsinə qəbul olmuşam. 2004-2015-ci illər arasında Ağda şəhər 8 saylı tam orta məktəbdə təhsil almışam. 2015-ci ildə isə Azərbaycan Dövlət Pedagoji Universitetinin Tarix Coğrafiya Fakültəsinin Coğrafiya müəllimliyi ixtisasına qəbul olmuşam. Hal-hazırda 3-cü kursa təhsil alıram. Mən Azərbaycanlıya milli bilik yarışmasında qazandığınız uğur sizə bir başlanğıc olsun, əziz gənclər. Amma harada olursunuzsa olun, şuarımızı unutmayın. Azərbaycanımızı tanıyaq və tanıdaq.